Salam deyirəm vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Mənim səsi bloger Qabil Türkoğlu sizlərlə canlı yayındayım. Deyirəm vətənlərim, Kemaləddin Heydər onunla danışacaq. Zaten bilirsiniz mi, o zaman qurban çıxdı, hediyadınızda çıxdı, dedi Kemaləddin'in adamıdır Qabil. Allah aşkına, indi düzdür bir neçə gün bu mənim ağzımın içindən atmaq istəyir. Bacısı çıxıb efirdə deyir ki, Qabilin ağzının içindən atacağım. Gör nə qədər qudurublar bunlar, bacısı ayna dedi. Ona görə mən məcburam ki, bir neçə efir açım bunlara. Bunlara yerini göstərim bunlar. Kimsə nə, sən imtihandan da kəsildin, gizir idin. Yobana bulet, gizir bulet. Sən kim idin, Kemaləddin? Sən kimsən, haranın küçüksən, sən pedofilin birisən, sən uğraş. Yəni deyiləm, ödənəlim, sadəcə olaraq, deməli, sadəcə olaraq, alo, alo, alo. Alo, sadəcə olaraq, əzizən vətənlərim, dəyərli soydaşlarım, yerini bildirmək lazımdır bunların. Keçdi Kemaləddinlə bir neçə məsələ danışacağım. Ey xalqım, ey Azərbaycan xalqım, mən sizə xidmət edirəm, mən sizin qulluqçunuzam. İdeyalarımız böyükdür, bəli, ideyalarımız böyükdür, daha böyükdür, daha böyükdür. Yəni görürsünüz bab əzəm vətənlər, yayıma çıxan kimi bayaqdan zəng eləyən yox idi ha. Yayıma çıxan kimi yenə trollar, qrup baboy zənglər başladı. Ev yox. Nəysə. Mən sizin xidmətçinizəm ey Azərbaycan xalqı. Siz mənim başımın tacısınız. Hədəflərimiz böyükdür. Hətta prezident olmaq qədər böyük hədəflərimiz var. Ola bilər o məqama çata bilməsək də xalqımız hansı məqama məsləhət bilsə, o məqamda da xalqımıza xidmət eləməyə hazırıq. Hələ ki gücüm buna çatır, hələ ki xalqa belə xidmət edirəm. İnşallah gələcəkdə ya iqtidar rəhbərliyində, ya müxalifət rəhbərliyində, ya ən təpədə, ya ortada, ya aşağıda, ya başda xalq nə məsləhət görsə, ona da gedəcəyik. Deməli, deyirəm, Kemaləddin Heydərovla bir neçə yayım açacağım. Arada bir biləsiniz. Bu arada sizə bir şey deyim mən. Mən sizə iki danışdığım əhvalatı danışacağım, təkrarlayacağım. Bəzi hallarda təkrar biliyin anasıdır. Birinci hal. Mən o vaxtı qaxtaydım, zaten də işdən çıxmışam orduda. Nəcməddinə kəllə-kəlliyə gəlim, mən kim idim kəllə-kəlliyə gəlim. Amma hər yerdə deyirdim, qardaş Ermənistandadır. Qulağına çatdırdılar, mənə daha doğrusu atdılar. Deyilən, baxmayaraq gən nümunədə zabit idim. Deyirlər mətələm, atdılar da deyəndə adamı el eləyirlər ki, adam özü çıxırlar. Biri var deyərlər ki, çıx get, adamın vəzifəsini alırlar. Eşşək otarana pencəyə rütbə verirlər, sənə vermirlər. Adamı sıxışdırırlar. Adama nəm şərəf məhkəməsi, şərəfsizlik məhkəməsi. Adam elə günə qoyurlar ki, vəzifədən aşağı, sağa vururlar, sola vururlar. Özün yalvara-yalvara çıxırsan, adam elə günə qoyurlar. Dəyərlə mədənəm, dəyərli soydaşlarım, deməli, mən Kemaləddin, getdim Qax rayonuna, biraz istəyirəm qısa tez danışam, çünki mənim başqa işlərim var. Qax rayonuna getdim, qohum əqraba hamısı ovçuydular orada da, yəni, adların demirəm, incitməsinlər. Bir də dedilər, hay vurdular, Qabil, sən də ova çıxmaq istəyirsənsə, gəl, qrup gəlibdir Bakıdan, onlarla ova çıxacaq. Gəldim, gördüm, Lexuslardır, iki dənə Lexus. Üçüncü maşın da var, amma o başqa cürə maşındır. Aşağı BMW-dir, o qalxmayacaq dağa. Üç maşın gəlirdi. Yəni, kənddən özə tələsi ya, əvvəldən xəbəri eləyərdir. İndi xəbərsiz zatsız, birdən-birə gəliblər, getməliyik dağa. Amma burada Kemaləddin məsələsi var. Kemaləddinin videoya çəkmə məsələsi var da. Onu deyəcəm sən. Deməli, deyələ məsələm, deyəli soğudaşlarım, getdik. Tez bazar hazırlaşdı, mənə zəng elədilər, tüfəngi zadı götür, gəlirlər, tez bazar qalxdıq dağa. Deməli, qardaş, elə dağa bizi apardılar, deməli, təsəvvür edin ki, biz ovçular, bu kənd adam, mən də ovçu deyiləm, kənd adamı bilir harada yaşı, ceyran, maral, cüyür var da, ayı var, nəsə də vurmağa. Amma bunlar dedilər, yox, konkret o dağa getməliyik, orada bir dağ var, krok ilə gəlirlər, xərtə ilə, konkret ora getməliyik. Qardaş, inan Allaha, iki gün dayanmadan dağlarla yol getdik. Deməli, Qax rayonundan fırladıblar bizi hardansa, nətərsə, düz Qəbələ tərəfə. Bilməm da Qəbələ, çox kümən ki, Qəbələ tərəf. İki gün dağlarla yol getdik. Elə dağlar var ki, səhər başlayırdıq çıxmağa, tezdən dibindən çıxmağa başlayırdıq. Heç axşama qədər
Akşama olmasa da necə deyərlər, gün ortadan sonraya qədər dağa zorla çıxa bilirdik. Nəysə. Özə bunların yükü çox idi da. Ova gələn nə gətirir? Ova gələn. Elə belə soy yemək gətirir də, yəni konserva, manserva gətirir, sigaretini, suyunu. Çox vaxt su da az gətirirlər, çünki hər yerdə su var. Deməli, ancaq bunlar nə gətirmişlər? Ət gətiriblər, nələr gətiriblər, nələr, nələr. Özlə bahalı silahlarlandılar, Winchester zat. Yəni, ov silahı deyil, ha. Biri var, ov. Bir dənəsində ov silahı vardı. Qalan hamısında Winchester zat idi, yəni ov silahı deyil. Deyil, dəyərlənmədənən, dəyərli soydaşlar, nəsə qalxdıq dağlara, bunlar da orada, burada kababdan çəkirik, nəmi, hər şey gətiriblər, əti ov eləməyə ehtiyac yoxdur. Biz zaten evvel ova gelende vurdukları heyvanın ciğerini zadı kebap çekirler, yiyirler cennep onunla. Eti de bölüp gelirler. Kim de vurursa ovu başına yakına ona verirler. Neyse. Kardeş bir de gördüm ki bunlar nese çekir. Camat dağılıb da o ile bir ki sağdan o özel grupa yatmak, dincelmek kimlerse. Bunlar ama nese o şey istedikleri yere çatıp nese çekirler. Ama onu deyim ki ikisi Fövqəladə Hallar Nazirinin yüksek rütbeli adamıydı. Amma qalanları fövqəladə desək də, bunlar fövqəladəyə oxşamır. Bunlar Eldar Mahmudov tərəfin adamı idi. Eldar Mahmudov var, ha, onların adamı. İndi daha bilmirəm, Kəmaləddin hər halda özü-özünü videoya çəkməzdə, hər halda deməli, Kəmaləddinin nazirində ajanları idi. Nazirində, yəni DTX-nın ajanları idi Kəmaləddini çəkmək üçün. Deməli, belə aparaturadır, belə həmi binoko kimi göstərir, o Vainidə teadəlint var, neçə yüz metrəni gətirir düz qabağına. Yəni o burada həm gətirir məsafəni qabağa gətirir, həm də videoya çəkir. Çox bahalı aparatdan gəliblər. Necə bunlar görür, mən də orada bir vayen adamam. Yəni başdan da xaraf adamam. Yəni belə götürəndə heç qorxum yoxdur. Yəni bunlar ay nazirdə, nə bilim ay kimdir? Heç ha, heç. Əslində bunlar biraz məndən sızırlar ki Müdafiə Nazirində olan adamdır, biraz da küskün adamdır, götüb baş eləyər. Orada bir adamı tanıyırlar. Hə, üstəlik o bir adamın birini öldürdülər, ha. Həmən mən bir dəfə danışdım ba burada. O adamların birini bizdən ova çıxan, özdə ən rəhbər şəxsi öldürdülər. Hansı ki, o adamla əlaqəsi var idi, o adamla siviyası var idi. Yəni, bu adamların bir dənə o adamla əlaqəsi var idi, top kim adam idi, öldürdülər, adını da koronavirus qoydular. Adlarını çəkmirəm, uzaq qohumlar da çata bilər, yad adam da ola bilər, adlarını çəkmirəm. Nəysə, birini öldürdülər, ən başda olanı, hansı ki o yuxarıda təpədə olan onunla əlaqəli idi, ona demişdi, gəlirik toplam təcrir getməli, o da mənə zəng eləmişdi, həmən o adamı öldürdülər, koronavirus zamanı. A, adam canavar kimi adam idi, özü də, özü də oxumamış həkim idi. Oxumamış həkim idi. Çox sağ olun. Dağa heç kim onu qabaqlayamazdı dağa çıxanda heç kim. Neyse. Uzun sözün qısası çəkirlər bunlar. İkisi üçün mütəxəssis gəlib. Mütəxəssis çəkirlər. Mən də dedim. Qoy mən də baxım görüm. Kim idi orada deyən sən baxmaq olmaz. Gülləliyərdim hamısı. Nə dedim mən də baxım görüm. Nə məsələdir? Ha, dedilər İlham Əliyevdir. Mənə fırlatdılar söhbəti. İlham Əliyevdir dedilər. Amma ilhamlıq deyildi. Nəyə görə deyirəm ilhamlıq deyildi? Çünki sonradan anladım mən bunu. Daha doğrusu Almaniyada düşündüm ki, o ilhamlıq deyildi. Deməli birinci, baxdım ki, qardaş, hündür deməli o dağa çıxıblar ki, deməli Qəbələdə hansı 6-7 nəm 8 metrəlik zabordur, özdə onun içini çəkmək olmur. Onun içini, hovzu çəkmək üçün gərək dağın yüksəyinə qalxasan, neçə kilometrdən sən onu çəkirsən, fikir verə, özdə İsraildə hansı aparat idi. Deməli, nə tərə oldu? Mən baxdım, nə gördüm orada? Gördüm ki, işinə bir hovuzdur. İki dənə qızlardır, it də orada var, itlər. Qızın biri itdən belə əlləşirdi, yəni seksi mənada əlləşirdi. O biri qız da üzürdü, it də qırağa çıxıb, belə üzən kimi qırağa gedirdi. Deməli, bir nəfər oturmuşdu, stolda var, belə oturmuşdu, qabağında ağ stol. Yəni, tösmərə ilə Kəmaləddinə oxşuyurdu. Nəsə yazırdı, bax, belə nəsə yazırdı. Nəsə yazırdı. Deməli, mən sonradan anladım ki, xaricdən gələn itlərlə qızların cinsi əlaqəsini eləyən Kəmaləddin Heydarov.
Mən bunu sonradan dəqiq məlumat topladım ki, yəni burada olanda biz vəzifəlilər, vəzifəli olmayanlar, çeriz 50 min dənə bizə məlumat gəlir özə yuxarılardan. Artıq hamınız da bilirsiniz, mən də bildim ki, Kemaləddin Heydərov bahalı 2 dənə iti var idi. O itlərlə qızları cinsi əlaqəyə sövq eləyib və onu baxırdı, ondan kayf alırdı. Kayf alırdı. İkinci, stolda nə yazırdı? Mahnı bəstələyirdi. Biz bilirik ki, nazirlərin içində bir dənə ən gözəl mahnı bəstələyən kimdir? Kemaləddin Heydərov. Biz artıq bildik ki, mən artıq bildim ki, Qəbələdə Kemaləddin o vaxtda Qəbələnin ağsaqqalı idi da, Qəbələ deyəndə Kemaləddin. Yəni harca ili də deyirəm, amma təxminən ilini də deyim sizə ilini. Təxminən ili. Onlar da 2012-13-cü illərdir. 12-13-cü illər. İlini dəqiqləşdirin mən sizə deyərəm. Təxminən mən ordudan çıxandan 3 il, 4 il sonra qaynatam ölməmişdən 1 il qabaq. 1 il qabaq. Qaynatam rəhmətə getməyə də sözün açıq yadımdan çıxıbdı. Harca 11 də, 11, 12 olar belə. Nə sözümün də ondan getmir. Mənə anlatdılar ki, İlham Əliyev də baş kayf edir, bazlıq edir, itlərlə qızlar da cinsi əlaqəyə girir. Sonradan anladım ki, bu Kemaləddin Heydərovmuş, bunun videosunu çəkilmişlər. Xüsusi tapşırıqdan gəlib bunun videosunu çəkilmişlər. Ona görə də uzağa gedib, yəni oradan ovçuları götürmək bilinməsin, qax tərəfdən, nəmhasa tərəfdən girdilər dağlara. Mən tanımıram da nə qədər yollar gəldik, nə qədər dağlar açdıq. Sonra o çəkdilər, sonra kayfları düzəldi, yemək, içmək. Heç nə vuranmamışıq heyvanzad, bunlar hər şeyi gətiriblər, bütün növbət gətiriblər. Kabab, yemək, içmək, sonra güllələri başladılar atmağa şeyə. Putulka zad qoydular ora, nəsə işarə zad qoydular, başlarına dambadırım ora güllə atmağa. Heç nə, sabah gələndə sadəcə, bunlar dedilər, ovzad lazımdır, da gedək də, yoxdur, bezdik, yalandan da tez gələk. Axı, bunlar 3 gün, 5 gün nəsə vurmasaq gəlmirlər. Sonra kənd camaatçı dedilər, nə danışırlar, ov eləmək lazım. Elə bir yol gələ-gələ 2 dənə qaban vurdular, 2 dənə qaban. Onu da yol gələk bölüşdürük gətdi. Nə sözüm indi ondan getmir. Dəyələmədən Kemaləddin Heydərovun bax belə videosunu çəkiblər. Çox mundar vəziyyətdə. Mundar vəziyyətdə çəkiblər. Orada deyirlər ki, o videoda sonradan bilmişəm ki, o videoda itin müəyyən yerlərini Kemaləddinin əlləməyi, qızlarla orada pis vəziyyət. Bunları mən sonradan duymuşam. İndi nəsə, keçək. Dəyələmədən bunu sizə dedim Kemaləddin Heydərovdan, Kemaləddin Heydərov barədə və digər məmurlar barədə nə bilirsiniz mənə göndərin, mən sizin xidmətçinizəm. Analarını ağladaq, ulan onsuz da Putin ölür, ölür Putin, Putinin bir ay ömrü var, Erdoğanın da çox olsa sentyabra qədər ömrü var, sentyabr daxil Erdoğanın ömrü var. Vəssalam, ona görə həyat bizim üzümüzə güləcək, devran bizim devranımız gələcək. Mən ölsəm də siz yaşayın, gənclərimiz, balalarımız yaşasın, ağ günə çıxsın. Vəssalam. Gör, nə qədər qabildən qeyrətdə olanlar bu İlham Əliyevin cüdazına getdi, dünyalarını dəyişdi. Nə qədər biz fırtına olsaq da, biz poladların, mübarizlərin, niyamədin, bəlkə də əzaminlərin, heç bəlkə də bir bacardıqlarını, etkilərinin yarısının yarısını etməmişik. Nəysə. İkinci, mən Nazpəri barədə danışdım və Nazpəri barədə Kemaləddinlə Bilgəkdə, Mərdəkanda, dəniz qırağında əlaqəyə girdiyini danışdım, cinsi əlaqəyə. Bilirsiniz, orada dənizin qırağında, bilmirəm, Bilgəyə düşür, yoxsa Mərdəkana düşür, orada bir villası var, bağ evi var Kemaləddinin, villa var əlbəttə ki, bağ evində. Deməli, Kemaləddinin arvadı, açıq deyiləm, buradan təmiz söhbət edəm, kişi kimi söhbət edəm. Bu günə kimi mənə kim məlumat veribsə, Kemaləddin Heydərovun arvadı, yəni xanımı barədə kim mənə məlumat veribsə, hamı o xanımın qeyrətli bir xanım olduğunu deyibdir. Amma iki nəfərdən başqa. Bu günə kimi hər kəs Kemaləddinin arvadının qeyrətli bir xanım olduğunu deyib, amma iki nəfərdən başqa. İki nəfərin biri Dövlət Təhlükəsizlik Xidmətində ən üst düzey adamlardan biri çeriz məlumat ötürür bizə. Onun dediyinə görə Kemaləddinin qardaşı Kemaləddinin arvadınla yataqda Kemaləddin tərəfindən tutulub və Kemaləddin onu rədd eləyib Türkiyəyə. Bir Çepeşnik qardaşı var. Yəni bunu, üstəlik öz bacısı, həmən o qardaş öz bacısınla da cinsi əlaqəyə girib, biləsiniz. Balaca bacısından, balaca bacısından, aynayla yox, balacasından.
üç bacısı vardı. Bundan başka değerli vətənlərim, değerli soydaşlarım, amma başka biri de ne dedi mənə? Başka biri, bir nəfər de dedi. Qəbələ tərəfin adamıdır o da. O da Qəbələn adamıdır. Bu HDT xan adam. Başka bir Qəbələ tərəfdən özünü tanıyan, vəzifələrdə olmuş bir adam dedi ki, Kəmaləddin arvadınla əlaqəsi olan bir adam, isti əlaqəsi olan bir adamı Kəmaləddin arvadı itəliyə-itəliyə düz hansısa rayona prokuror aparıbdır. Gənc oğlandı, prokuror el təyin elətdiribdir. İndi mən onu bilənlərdir, yəqin ki, xəbər atı. Amma qalan mən indiyə kimi nə qədər Kəmaləddinə məlumat toplamaq istəmişəm, hamısı o qadının qeyrətli bir qadın olduğunu deyir, hətta inandığım adamlarda. Amma dəyərli əmətənlərim, yenə də məlumatlarınız varsa ata bilərsiniz. Qaldı keçək məsələyə. Ola bilər şəxsi prinsipi də olar, iki nəfər Kəmaləddinin xanımına elə söz deyər, o da ola bilər. Amma bütün hallarda yenə də məlumatlar gələcək, Kəmaləddinin üstünə düşmüşəm biləsiniz. Şərəfi namusu olsaydı o adamın, bir dənə siyasi, çerez də olsa siyasi məhbuslara, Turan mediasına, hansısa min mediyalar ilə bizə, mənim özümə maliyyə yardım edərdi bugünkü gündə. Milyonların ümidi bizdədir, 25 minim olsaydı brani boynu maşın alardım. Təhlükəsizliyim yarı bayarı daha üstün olardı. 25 min nə puldu? Onsa da hakimiyyət dəyişəndən sonra onu kiməsə Almaniyada verib gedəcəm. Mən lazımdır. Maybachları bizi gözləmirəm orada. Brani boynu. Vəssalam qutardı. Sadəcə etmirlər. Biri də deyir burada, burada biri də deyir buna bax. Nə sən vətənlərim? Burada bax. Bir dənə buna baxaq da. Bir dənə buna bax. Siz Allah buna baxın. Söhbətin arasına girdi bu. Nəsə baxaq. Söhbətin arasına girdi, nəsə baxaq buna dəyərli vətənlərim. Baxaq. Bunu mən demirəm. Qabil, sən öl. Mən bilsəm ki, bax, özüm vətən müharibəsindən gələnlə 3 övladım var. Yəni, evsiz eşiksizəm, deyiş torpağım da yoxdur. Yəni, kirayələrdə qalıram, səhər dururam, axşama kimi ancaq taksi deyəndə, taksi işləyirəm, Bolt, Uber üzərindən. Mən bilsəm ki, səni öldürəcəm, mənim balalarıma ev verəcəklər, balalarım yaxşı yaşayacaq, firavan yaşayacaq, imkanları geniş olacaq, yaxşı olacaq, firavan yaşayacaqlar. Allaha and olsun gəlib səni öldürəcəm, Qabil. Bəsdir. Biz bambılı deyilik. Bizi bambılı yerinə qoyma. Oradan durub məni təqdir edirsən. Bambılı deyirsən mənə. Mən bambılıya oxşayıram, Qabil. Özümdə deyirsən ki... Dəyərli vətənlərim bura. Qaqaş bir dənə maraqlı söz yazıb dedim, bir dənə sizlərlə paylaşım. Deməli, qanun öldürmə söhbətini, tema söhbətini. Bu rejim səni öldürüb də, daha qabili niyə öldürmək istəyirsən ki? Qaqaş, təbii çəkirəm sənə bu söz və görə Allah sənə var eləsin. Rejim məni öldürüb də, deyirəm, ey böyük amun! Mənə kömək ilə Qabili öldürür. Qabil. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, İroyna ilə desə də buna nə cavab verim mən? Üç uşağının qarnının bir balaca doyması üçün milyonların ümidini öldürmək istəyir. Mən ona görə deyirəm ki, qazilərin cəmi 2-3 qazidən başqa, onda bir Ağcabədidən da, onları da şəxsən tanıyıram mən. Yəni telefonla görüntülüm də şəxs. Cəmi 2-3 qazidən başqa. Bütün qazilər ancaq özünü düşünür. Mənim 80 manadım, mənim qaziliyim, mənim əliliyim. Ona görə deyirəm, ha, o türmədə yatan oğlanlar var, ha. Onların o siyasi məhbuslar var, ha, Niyaməddin kimi oğlanlar, Əzamin kimi oğlanlar. Bu qazilərin əksəriyyəti, hamısını demirəm, onların atılan dırnağı ola bilməz. Polad Həşimov mənim başımın tacıdır, generaldır, şəhiddir, Raquf olsun, Mübariz İbrahimov olsun. Onlar nə qədər vətəni sevəndilərsə, Niyaməddin, Əzamin Salayı, Talih Bağırzadə və digərləri, onlar onlardan 100 dəfə artıq qeyrətlidir vətəni sevənlərdir. Biləsiniz. Əzəm vətənlərin dəyəri soydaşlarım, buna nə cavab verim mən? Güyə iri oyna ilə deyir, amma ki, belə deyil. Mən belə reklam olmaq heç də yaxşı hal deyil. Birincisi. Bilərək, bu söhbət kişi söhbəti deyil, birincisi. Hər ilahi səni kimi ağzı qara adamlar məni öldürsəydi, bu başa milyonlar qoyuldu. Kimlər gəldi reçiflər, kimlər gəldi o killerlər, bu başa
milyonlar qoydu. İlham Əliyev istəyinə çatmadı. Ay bələd, ay bala, sən elə Qarabağa döyüşə gedəndə, bax bu ümiddən gedibsən ha. Sən Qarabağa döyüşə gedəndə o Gəncəli var ha, 16 şəhid verən ana. Nə dedi? Qarabağa döyüşə gedənlərin tam əksəriyyəti olmasa da böyük əksəriyyəti nə üçün? Onsuz da evdə acından ölür. Getsin. İndi birinci Qarabağdan qaz qalmış da ha, qazilər, hörmət, izzət, birinci Qarabağdan qalanlar. Hörmət, izzət, onların aldığı məvacibin çoxluğu, onlara hələ bir balaca gün ağladılar, az da olsa, az da olsa. Yəni onların əlilliyi alması, adicə balaca bir travma keçirən ikinci qrup, birinci qrup əlil alırdı pulu verir. Yəni olmadı belə, oldu belə. Yəni qarnını doyuzdurmaq üçün, yəni sonunda önsüz da evdə acından ölürəm. Orada ölsəm bəlkə də evdəkiləri yaxşı yaşadarlar. Bəlkə də əlim əyəğim şikəst olsa evdəkiləri yaxşı yaşadarlar. Bu məqsəddən çoxunuz getdiniz ora. Amma ölənin də, sağ qalanın da ailəsini İlham Əliyev ərəbə bədənini satmaqdan başqa şans qoymadı. Nəysə, biraz kişi söhbət elə də. Başa düşürəm, qazi, səni başa bilmirəm kimsən. Taksi şofirisən. Zaten de Uber taksi, Uber taksi demeli. Görürüz adam açıqca deyir ki İlham Əliyev pul verəcəyim qabil öldürmə. Ha, sən nə profesionalsan, ha, getdin bədbəx oğlu bədbəx. Sən ya səni bu ya, neçə kilo çəkin var? Ha, səni boyda. Sənin çəkin ağırlıqda mən beşmiş yox daşımışam. Ha, götü qolu 44 gün savaşa getdin. Götünün açarını itiribsən. İndi sən qabil öldürməkdən danışırsan, hə, götü qulu gədə. Ömrümün 47 yaşım var, 20 ildən artıq o formanı daşımışam mən. 23 il, 24 il o formanı geyinmişəm mən. Osturan kukula, sən məni qədər forma geyinsən, nə günə düşərdin? Salto vururdum, acıman eləyirdim, 80-100 dəfə turnikdə çəkinirdim. Acımaniya deyəndə, getdi 700-800. Rezin kim adamıydı? Demir kim adamıydı? Polat kim adamıydı? Səncərlər bizi bu günə qoydu. Neyse. Yaxşı oğlan döysən. Keçək. Nazperi barədə qısa deyim. Qısa. Nazperi. Nazperi deməli Kemaləddin Heydərov Bilgəhdə dəniz qırağında Nazperi ilə sevişir, Nazperi ilə əlaqəyə girir. İkisi də lüt vəziyyətdə, bağ evində belə çırpışırlar belə, bir-birini qovalayırlar, bir-birini danlaşırlar, belə bir şey. Nazperi Kemaləddinin şeyinin başına belə vurur. Kemaləddin Viagranı belə tolur. Aləm də hep bir-birini. Uzun sözün qısası axranalardan biri Kemaləddin arvadının adamıymış. Xəbər eləyib ki, ərin burada kayıfdadır Nazperi ilə, Kemaləddinin arvadı götürür bıçağı, gəlir, axranalar qabağını kəsə bilmir, deyir, öldürərəm, deyir. Ağıllı olun. Gelir içəri, birinci cumhur Nazperinin üstünə. Nazperinin iki dənə, mən keçin əvvə götünə soxuq demişdim, amma yox, qarnına girir bıçaqlar. İki bıçaq qarnına girir Nazperinin, biləs. Üçüncü... Bunu şey başqa adam deyib ki, orada Kemaləddinin dalına nəsə deyib, bıçaq deyib. Amma bunu dəqiq deyənmər ama, yalan çıxaram. Başqa bir mənbədən gəldi ki, orada Kemaləddinin arxasına bıçağı soxubdu. Amma bunu yalan çıxaram. Amma Nazperinin qarnına iki dənə bıçaq soxubdu. Kemaləddinin arvadı və axırana qucağında daşıyıb aparıbdı Nazperini. Al qana qərq olubdu oralar. Aparıbdı, tikdiriblər, neyiniblər. Ondan sonra Nazperin eşşəyi öldü, görsün, üzəzada da yaxşı çıxmır. Üstəlik Nazperi İlham Əliyevdən də əlaqəyə girən olubdu. Hələ mənim məlumatıma görə Nazperidən olan uşaqların biri hansısa İlhamlandı. Bilmirəm, biri mi, ikisi mi İlhamlandı. Nazperi İlhamla çox gün keçiribdi. Biraz. O vaxtı gədə güdə olan vaxt. İndi saymaz Nazperini. Amma o vaxtı nefcə ağızı qara gədə olan vaxtı Nazperi. Keçdik. Kemaləddinin başqa bir epizodunu danışım. Ziya Məmmədov və bir neçə nazirlər qumar oynayırlar. Kemaləddin ziyanı qumarda 8000 udur. Kemaləddin ziyanı 8000 qumarda udur. Ziya 8000-i elə ordaca mənə yəni pul lazımdır, onu kayfa uddum deyib. Orada bir qəşək qız var idi. İnsan alverinə qarşı mübarizədə yəni Detixanın adamı da orada. Detixanın və polisin adamı. Orada yəni Naomi Kolov'da kız özünü əxlaqsız qadın kimi göstərirdi. Amma kukula kimi qızdı. Sadəcə amma kiməsə xidmət edir. Bunlar bilmir bunu.
deməli liftçinin arasına doldurur 8 mini belə basır ora. Və basan kimi qız gəlir stolun altından Kemal Ziyanın bir münasib yerini başlayır sormağa. Və bunu da kameralar çəkir. Bu kadrlar hamısı insan alverinə qarşı mübarizə idarəsindədir və dövlət təhlükəsizlik xidmətindədir. Dəyərləmədən dəyərli söz, həmən qız İlham Rəhimovdan da əlaqəyə giribdir. Ondan kaseti var. İlham Rəhimov var, Atozlu, Putinin kaşloku deyilən. Deməli, deməli, qız insan alverinə kasetləri çəkirdi. Deməli, DTX'nin da adamıdır qız. O qız çox gözəl qızdır. Adı baş hərfi, adının baş hərfi A hərfindən başlayır. Axırıncı hərfi Z hərfindən başlayır. Deməli, ən çox Ziya ilə yatsa da, Kemaləddinlə də yatıbdır, kaseti var. İlham Rəhimovun da kaseti var. Ən çox Ziya ilə yatıbdır. Ziyanın şoferi onu aparıb gətirir. Şoferi. Deməli, dəyərlənmədən bunu çatdırdım, yəni Kemaləddinin bu. Başqa bir deyilən məlumata görə yenə də Ziya ilə bir bu yaxınlarda qumar oynayıblar. Ziya özü də dindardır, güya başa dəysin, qıldığın namaz qənim olsun sən. Deməli, Ziya Məmmədov özünü sadəcə əməli salih adam kimi göstərirlər, yoxsa bunlar namaz niyaz bilən sibirlər deyirlər. Ziya bir dəfə də oynayır Ziya Məmmədov, əzizən vətənlərim. Orada yenə Ziya Kemaləddin oynayanda orada Kemaləddin Heydarov uduzur. Uduzur. Yenə də deməli orada pulu basırlar həmən qadının. Bir qadın olur orada, bilmirəm başqa qadın olur. Yenə də burasına basırlar və deyirlər sənin profilin nədir? Sən bir ay gündə nə bilim nə qədərsə mesaj blogerlərə xüsusilə Qabilin yayıma girməlisən. Orada trolluq eləməlisən. Trolluq eləməlisən. Və səni də izləyəcəklər. Haqq üçünə qızı izləməsələr də qız başlayıb, izləyiblər, düşünübdür, bir ay trolluq eləyib. Kemaləddin Heydarov gömrük rəisi olan zaman bir məlumatı çatdırım. Elçin Quliyev motor keçirirdi, motor. Motor, bilirsiniz nə motoru, cəmi motoru. Birisi də Kemaləddin Elçin Quliyev vertolyot, samolyot motoru da satırdı generalı İrana. Çox güman ki, motor Rusiyadan gətirirsə, gətizdirirlərsə onu İrana aparırmışlar. Çox güman ki. Deməli, Rusiyadan motor keçir, Kemaləddin keçirmir bunu. Bunu Kemaləddin, bunu DSX-nın rəisi Elçin Quliyev keçirdir. O zamanlar imkanları böyük olub da. Bəlkə də, heç bilmirəm, bəlkə DSX-nın rəisi deyilmiş, onda hansısa bir məntəqən rəisi. Amma əlaqələr çox geniş imiş, prezidentin qohumu sayılır, Fəxriyyə Xələfovanın soskası sayılır. Elə belə adam deyil. Elçin Quliyev gəmi motorları keçirib İrana satırmış. İrana ötürülmüş. Fikir verin, vertolyot motoru, samolyot motoru, gəmi motoru. Nəysə, dəyərlə mətələrim, deməli, Kemaləddin Heydarov bilir ki, DSX-nın rəisi motor keçirir İrana. Nə deyil? Onu dərhal tutun motoru, onu müsadirə eləyin motoru. Əlsən vətənlərim. Elçin Quliyevin gətirdiyi motoru Kemaləddin müsadirə eləmək istəyir. Çünki pul məsələsi var. Həmən vaxt Elçin Quliyevdən biraz aralar dəymişdi. Üstəlik pul məsələsinə görə bunun hesabı çatmalıydı. Uzun sözün qısası orada bir lotu potu adam olur. İndi polkovnikdir, adı Mirzədir. O vaxtı kapitan idi. Və birbaşa Gürcüstan kömrüyündən keçən motor neytraldaymışkən bizimkinə yaxınlaşıb. Yaxınlaşan kimi tutacıymışlar. Neytraldaymışkən tırı fırı, neytralda tırı hər oğlan fırlamır ha. SDK'da, Samur keçid məntəqəsində neytralda tırı fırır, geri aparır. Baxın, o vaxtdan bunlar əclaf olublar, sürtük olublar. Həmən, deməli, həmən kapitana Mirzə də indi hal-hazırda DSX-nın quru nəqliyyatının komandanıdır. Beko Rəşad var, ha, Məhərrəm Əliyevdən qabaq, əzəmətənlərim. Beko Rəşadın Məhərrəm Əliyevdən əvvəlki qaynatasıdır, babu Mirzə, polkovnik Mirzə, Məhərrəm Əliyevdən əvvəlki Beko Rəşadın qaynatasıdır. Nəsə, deyənəmədənəm, dəyərli soydaşlarım. Kemaləddinin ulduzu harada parlayıb? Bacılarına görə, bacılarının mıtığına görə Kemaləddin adam olur. Deməli, dəyərli soydaşlarım, bacıları Heydər Əliyev Naxçıvanda olan zaman Kemaləddin Heydarovun bacıları
Kemalettin Heydarov bacılarını Heydar'ın altına, daha doğrusu yanına soxubdu, qulluq elətdiribdi, neyin elətdiribdi. Son zamanlara qədər Heydar Əliyev Kemalettin'in bacılarla eş işrət eləyibdi. Kemalettin'in, dəyərli həmvətənim, Kemalettin'in bacıları Heydar'ın qohumlarına da ərə verilib, erməni qohumlarına, hansı ki olar Kiriz Rusiya vətəndaşlığımızı da alıblar. Ermənistandan gələrək adlarını da dəyişdiriblər. Birinin adı Eynurdu, o birilərini deyən mənəm hələ ki. Kemalettin ümumiyyəcə gezilərin hamısı ermənidir, hamısı qohumudur Heydar Əliyevin və Kemalettin bacılarına görə kişi olubdur, desək yanılmaq. Dostlar, indi saatın, baxıram, 20:11-dir. Birazdan mən yayıma çıxacağım. Təxminən deyək də 15 dəqiqə, 15 dəqiqə yayıma çıxacağım. Harada? Çünki məlumat var, onu da götürməliyəm. Ona görə deyirəm 15-20 dəqiqəyə. Yayıma çıxacağım. Təxminən saatin yarısında, yəni 20 dəqiqə sonra Haqsızlığa Susma kanalında yayımımız başlayacaq. Allah sizi var eləsin. Allah sizi bərxudar eləsin. Növbəti yayımımızı izləməyi unutmayın. Bu yayımı da bəyənin, paylaşın ki Kemalettin bilsin ki bizim gözümüz, biz ağ qatığın südün içində ağ tükü tapa bilirik. Əziz həmvətənlər, Kemalettin barədə ümumiyyətcə yekə buynuzlu məmurlar barədə nə bilirsiniz mənə atın, yayımlayım, hamısının anasını ağladaq. Artıq bunların sonudur, qorxmayın, anasını ağladacaq bunların. Sağ olun, salamat qalın. 17 dəqiqədən sonra yayımımız başlayır.